20 ildən sonra yenidən Əfqanistanda hakimiyyət kürsüsünə keçən taliblər yeni kabinet formalaşdırıblar. İndi bütün diqqət taliblərin həyata keçirəcəyi daxili və xarici siyasətdədir. Vaxtilə yaratdığı xofu hələ də xalqın yaddaşından silə bilməyən taliblərin formalaşdırdığı bu kabinetdəki gözləntilər özünü doğrulacaqmı? Hadisələr bundan sonra Əfqanistanda necə cərəyan edəcək? İzləyək. Əfqanistanda hakimiyyəti ələ keçirən Taliban hərəkatı artıq yeni kabineti formalaşdırıb. 20 ildən sonra yenidən hakimiyyətə gələn taliblər tarixin təkrarlanmayacağına vəd verir. Bəs beynəlxalq ictimaiyyət Əfqanistanla bağlı hansı yol xəritəsini çizəcək? Vaşinqton Talibanın Əfqanistanın qanunlu hakimiyyəti kimi tanınması perspektivlərini nəzərdən keçirir. Dövlət Departamentinin sözçüsü Ned Price'ın sözlərinə görə Amerika bu məsələni öz tərəfdaşları ilə müzakirə edir. Moskva da Əfqanistanın dezintegrasiyasında maraqlı deyil. Rusiya prezidenti Vladimir Putin deyib ki, Rusiya Əfqanistanın parçalanmasına qarşıdır. Taliban sivil xalqların sırasında nə qədər tez daxil olsa, onlarla təmasa girmək, danışmaq, necəsi təsir etmək və suallar vermək daha asan olacaq. Əfqanistanla əlaqələri tarixi köklərə dayanan Türkiyədə Taliban hökuməti ilə danışıqları istisna etmir. İllərdir müharibədən əziyyət çəkən Əfqan xalqı isə ölkədə ilk növbədə iqtisadi vəziyyətin düzəlməsini gözləyir. Ekspertlər iqtisadi problemlərin həlli məsələsində Çinlə yaxınlaşmanın önəmli olacağı proqnozunu verir. Hər kəsin mutabıq qalacağı bir hökumət kurmayı planladığını söylədi. Şimdi onu bəkləyib görəcəz nə qədər başarılı olacağını. Eğer bunda başarı sağlarlarsa, işte dün açıklama yaptılar, Çin Halk Cumhuriyeti ile Afganistan'ın inşası konusunda görüşüyoruz. Çinliler burada asker falan bulundurmayacaktır, kimsenin aklına bu gelmesin ama ekonomik anlamda kazan kazan ilkesini çalıştıracaklardır. Taliblərin xalqla və beynəlxalq ictimaiyyətlə dil tapıb tapmayacağını zaman göstərəcək. Hələli isə hərəkat üzvləri nəzarətlərində olmayan yeganə əyalət Pənşirdə müqavimət qüvvələri ilə dialoq qura bilmir. Taliban günlərdir şiddətli döyüşlərin getdiyi əyalətdə bir neçə rayonun ələ keçirildiyini, müqavimət qüvvələri isə hərəkatın 450 üzvünün məhv edildiyini açıqlayıb. Şəlalə Şəfiyeva, Ramin Hüseynov, İTV Xəbər.